Armenia recognizes Azerbaijan's territory of 86,600 square kilometers. Nikol Paşinyan'ın biz Azerbaycan ərazisini 86,6000 kvadrat kilometr çərçivəsində tanıyırıq və həmin 86,6000 kvadrat kilometrə həm Qarabağ, həm də Sovet Azərbaycanının anklavları daxildir bəyanatı bütün Ermənistanı çalxaladı. Artıq bəlli mərkəzlər hakimiyyət çevrilişi mexanizmini işə salıblar. Bu kampaniyaya həm ölkənin sabiq prezidentləri, həm də separatçı rejimin keçmiş rəhbərləri qatılıblar. Quldurbaşı Arayik Artyunyan isə Qarabağın heç vaxt Azərbaycanın tərkibində olmadığını və heç vaxt da olmayacağını iddia edərək Paşinyanın bəyanatına etirazını bildirdi. Əlbəttə, bütün bunlar separatçı törtöküntünün dövlətçilik oyunu yaxud son fəryad səslərindən başqa bir şey deyil. Çünki Qarabağdakı ermənilər də anlayır ki, İrəvandan maddi və hərbi dəstəyin kəsilməsi onların sonunu gətirəcək. Bununla belə Başnazirin Qarabağa dair planının keçərsiz olduğu bildirilir və antipaşinyançılar dünyanı qondarma Artsaxı müdafiə etməyə çağırırlar. Qarabağ bizim daxili işimizdir. Qarabağda yaşayan ermənilər ya Azərbaycan vətəndaşlığını qəbul etməlidirlər, ya da ki, özləri üçün başqa yaşayış yeri tapmalıdırlar. Burada tam sərbəstlik var, bütün demokratik əsaslar təklif olunur, insan hüquqları əsasında bu məsələ öz həllini tapmalıdır. Və bugün bizim hərəkətlərimiz onu göstərir ki, bizim niyyətimiz ondan ibarətdir ki, tezliklə sülh müqaviləsi imzalansın və Azərbaycanla Ermənistan arasında bu qarşıdurmaya son qoyulsun. Əslində Paşinyanın mövqeyi reallıqlara əsaslanır və o, bəzi spekulyativ gedişlərə əl atsa da, indiki halda Azərbaycanın irəli sürdüyü sülh şərtlərinə razı olmaqdan başqa çarə görmür. Amma 30 illik işğalın bəxş etdiyi dırnaqarası həzdən hələ də özlərinə gələ bilməyən xuntaçılar, baş naziri xain adlandıraraq onun fiziki təcridinə belə razı olduqlarını bildirirlər. Üstəlik, revanşist dairələr Cənubi Qafqazı müxtəlif geopolitik oyunçuların rəqabət meydanına çevirməyə çalışır. Və belə demək mümkündürsə, Qafqazda Ukrayna ssenarisinin təkrarlanmasını arzu edirlər. Prosesə kilsə nümayəndələri də cəlb olunublar. Məsələn, Böyük Kilikiya evinin katolikosu 1-ci Aram erməni xalqını Qarabağ ətrafında birləşməyə səsləyir. Qarabağ ermənilərinin müraciətlərinə qoşularaq, Qarabağın Azərbaycana verilməsini xəyanət adlandırır. Erməni Apostol kilsəsinin ali rəhbəri də məğlubiyyət düşüncəsindən imtina etməyə və Qarabağ ərazisini alver predmetinə çevirməməyə çağırır. Ermənistan müxalifətinin Paşinyana qarşı sərgilədiyi təhdidlər, təzyiqlər heç də Ermənistanın milli maraqlarından rəl gəlmir. Sadəcə onların özlərinin hakimiyyətə yiyələnmək arzusundan rəl gəlir. Bu isə onlar üçün olduqca zəruridir, çünki Paşinyanın siyasi hakimiyyətdə möhkəmlənməsi, onun tərəfdarlarının artması gələcəkdə yaxın keçmişə qayıdaraq 30 illik münaqişə dövrü ərzində baş verənlərin dəfələrlə araşdırılmasına səbəb olar və bu araşdırmalar zamanı bugün Ermənistan siyasi həyatında müxalifət rolunda çıxış edən insanlar onların demək olar ki, hamısı cinayət məsuliyyətinə cəlb oluna bilərlər. Paşinyanın Ermənistanın ərazisini 29,8000 kvadrat kilometr adlandıraraq, Naxçıvan və Qazaxın bəzi kəndlərinin bura aid olmadığını deməsi erməni radikallarını daha da qəzəbləndirir. Onlar artıq Azərbaycandan hansısa güzəşt qoparmağın mümkün olmayacağını dərk ediblər. Hətta bəzi politoloqlar Avropa İttifaqı Şurası rəhbərinin dilindən Dağlıq Qarabağ ifadəsi əvəzinə keçmiş Dağlıq Qarabağ Muxtar Vilayəti termininin səslənməsini bölgənin beynəlxalq hüquq subyektinə çevrilmə imkanının itirildiyi kimi qiymətləndirdilər. Düzdür, indiki halda geopolitik konfigurasiyada dəyişikliyi imtiyazının Ermənistana məxsus olmadığını hər kəs görür. Ancaq Paşinyanın verdiyi qərarların xaricdə və daxildəki bəzi qüvvələrin konsolidasiyası hesabına icraata keçməyəcəyi hipotezi hadisələrin inkişaf dinamikasını diqqətlə izləməyi tələb edir. İstər Brüssel prosesi, istər Moskva prosesi, istər Vaşinqton prosesi bütövlükdə biz bu proseslərə dialoqun davamı kimi, fürsət kimi yanaşırıq. Amma son nəticəyə gəldikdə Azərbaycanın irəli sürdüyü şərtlər, Azərbaycanın qəti mövqeyi dəyişməzdir. Azərbaycanın mövqeyinə yox demək bütövlükdə beynəlxalq hüquqa yox deməkdir. Və Moskva görüşü bu baxımdan istər Rusiya tərəfin, istər eləcə də Ermənistanın özünün beynəlxalq prinsiplərə, beynəlxalq hüquqa münasibətlərini bir daha açıqlamış olacaq. Azərbaycanın bu görüşdən təbii ki, digər müstəvilərdə olduğu kimi qalib çıxacağına, maraqlarımızın
və mövqelərimizin qorunacağına heç bir şübhəmiz yoxdur. Mayın 25-də Moskvada keçirilən üçtərəfli görüşün də İrəvana müsbət heç nə vəd etmədiyi ortadadır. Hətta Vaşinqton və Brüssel görüşlərində əldə edilən nəticələrin Moskva samiti ilə bir qədər də möhkəmləndiyinə dair tezislər irəli sürülür. Görüşdən əvvəl Rusiya Xarici İşlər Nazirliyinin Paşinyanın 22 may açıqlamasına istinad edərək, dövlət quruluşunun siyasi görünüşünə dair bu tip bəyanatların verilməsini, Ermənistan və erməni xalqının prerogativi olduğunu bildirməklə faktiki baş nazirin Qarabağa dair təkliflərinin qəbul ediləcəyinə işarə vurdu. Moskva zirvəsində sülh sazişinin ilkin konturlarının cızıldığı barədə məlumat tirajlayanlar əhalini kütləvi itaətsizliyə çağırmağa başlayıblar. Doğrudur, qısa zamanda yekun sazişin imzalanacağı gözlənilmir. Ancaq erməni revanşistləri bəzi məqamların konfidensiallığından yararlanaraq Paşinyanın linç edilməsini tezləşdirməyə çalışır. Dünya birliyi və Azərbaycan başa düşməlidir ki, Paşinyanın qərarı iki xalqa sülh gətirməyəcək. Bu kimi absurd bəyanatlarla çıxış edən erməni siyasətçilər deyir ki, Nikol Paşinyan sülh sənədini imzalasa da, bu sadəcə real vəziyyətdən qısa müddətli geri dönüş kimi başa düşülməlidir. Azərbaycan hər şeyi yaxşı başa düşür. Ancaq deyəsən, haylar hələ də taleyin onlara hansı acı aqibətini hazırladığının fərqinə varmıyor. Necə deyərlər, bulanıq suda balıq tutmaq taktikası kimsəyə uğur qazandıra bilməz. Əgər buna cəhd etsəniz, bulanıq suda sizinlə bərabər bütün ideallarınız, tarixiniz və məmləkətiniz batacaq. Malik Həsənov, Rüfət Seyidov, Həftə.